Xalq artisti, milyonların sevimlisi Fəxrəddin Manafovun həyat yoldaşı Vahidə Sadıqova dünyasını dəyişib. Qafqaz Info bildirir ki, bu barədə aparıcı Hacı Nuran öz Instagram hesabında məlumat yayıb. Onun sözlərinə görə Vahidə Sadıqova uzun sürən xəstəlikdən sonra bugün 65 yaşında dünyayı gözlərini əbədi yumub. Qeyd edək ki, Vahidə Sadıqova Azərbaycan televiziyasının diktoru olub. Allah rəhmət eləsin.